Millət Azadlıq Hərəkatına başlayanda siz özünüz də gənc idiniz, gəncliyin lideri kimi qoşulmuşdunuz və biz dünya tarixindən belə öz tariximizdə bilirik ki, bu dəyişikliklərdə ümumiyyətlə vətəndaş müqavimətində gəncliyin müstəsna, inkar edilməz bir rolu, qüvvəsi var. Siz proseslərin içindəsiniz, bu istər virtualda, istər real həyatda bu işləri aparan insansınız və ona görə sizdən öyrənmək istərdim. İstər son mütkildə, istər son mütkildə sonra başlanan bu ictimai oyanmada Azərbaycan gəncliyinin rolu, yeri necə görürsünüz? Çox sağ olun, Natiq bəy. Bəli, mən tələbə hərəkatından siyasətə gəlmişəm. O məşhur, deməli 17 noyabr hərəkatını da biz universitetdən başlamışıq. İndi universitetlərdə o imkan yoxdur, Natiq bəy, bunu etiraf edək. Universitetlərdə Gestapo rejimi yaradıblar. YAP rejimi də yox, Gestapo rejimi yaradıblar. Universitetləri millətin üzünə qapadıblar. Amma o universitetləri açmaq da elə tələbələrin öz əlindədir. Xalqın tələbələrin üzünə açmaq da tələbələrin öz əlindədir. Ona görə də mən məmnun oldum ki, 19 yanvar mitingində xeyli yeni adam qoşulmuşdu. Və o xeyli yeni adam əsasən gənclər idi. Yəni bizim orada müəyyən bir sabit miting kandidatımız illər ərzində formalaşıb. 10.000, 12.000 adam, onlar demək olar ki, bütün mitinglərə Milli Şura çağıranda gəlirlər. Bu mitingdə xeyli yeni adam gəlmişdi, ona görə çox ediyor da biz, yeni adam gəlmişdi. Və bu yeni adamların xeyli hissəsi gəncləri, yəni biz tribunadan baxıb seyr eləyə bilirdik, çox adam görə bilirdik. Əvvəlki mitinglərlə müqayisədə bu mitingdə gənclərin faizi çox idi. Amma yetərincə idimi? Yox, yetərincə deyil. Xüsusən xanımlarımızın da sayı yetərincə deyildi. Mən yeri gəlmişəm, siz mənə yaxşı şans yaratdınız. Mən indi o rezervləri xatırlatmaq istəyirəm bizim vətəndaşlarımıza. Bizim 26 yanvar mitingini daha kütləvi etmək üçün bir çox rezervlərimiz var. Bax, biri ondan ibarətdir ki, Azərbaycan gəncliyi daha evliklə prosesə qoşulmalıdır. Bu mübarizə ilk növbədə gənclər üçün. Azərbaycan gəncliyi gəlməlidir meydana və deməlidir ki, niyə görə mənim pulumla Eritriyada, Cibutidə, nə bilim o qoşulmayan hərəkatına üzv olan 100-ə qədər ölkədə İlham Əliyev qrant verib, tələbələr gətirib burada pulsuz oxudur, amma Azərbaycanın 20.000-ə qədər gənci təhsil haqqını verə bilmədiyi üçün təhsilsiz qalır. Niyə? Azərbaycan gənci gəlməlidir, çıxmalıdır meydana və deməlidir. Necə olur ki, mənim vətənimin bu qədər neft sərvətləri var, mənim ölkəm bu qədər zəngindir, amma 1 milyonun üzərində gənc evsizdir, ailə qura bilmir, onlara perspektivdə də ev almaq şansı görsənmir. Niyə görə? Çıxın meydana, bu sualları tələb edin. Çıxın, haqqınızı tələb edin. Niyə bu ölkənin təhsili pullu olmalıdır? Almaniya kimi zəngin ölkədə, Avropanın əksər ölkələrində təhsil pulsuz, amma Azərbaycanda cəmaat maaşını, pensiyasını yeməklə çatdıra bilmir. Nə zülümdür bu millətə eləyirsiniz təhsili pullu eləmişsiniz? Niyə pulsuz təhsil tələbi ilə həmin o təhsil haqqını ödəyə bilməyən bizim gənclər axın eləməsinlər stadiona? Miting meydanına, bəli, bizim ən böyük rezervlərimizdən biri gənclikdir. Gənclik miting meydanına axın eləməlidir. Eləcə də bizim xanımlar, qadınlar Azərbaycan Xalq Hərəkatından 88-ci ildən çox aktiv iştirak ediblər. Qadınlar say etibarı ilə bizdən çoxdurlar. Deməli, ona görə də mən onlara müraciət edirəm. Siz bu işə əl qoymayınca, biz meydanlarda da çoxunluq əldə edə bilməyəcəyik. Siz bu prosesə qoşulmalısınız. Siz özünüz üçün qoşulmalısınız bu prosesə ilk növbədə. Həm də böyüklüyünüz övladlarınız üçün, qardaşlarınız və atalarınız üçün, həyat yoldaşlarınız üçün. Sizin gözünüzün qabağında əgər sizin övladınız lazımınca qidalana bilmirsə, siz dərd çəkirsinizsə, sizin yeriniz miting meydanıdır. Sizin gözünüzün qabağında həyat yoldaşınız, atanız, qardaşınız şam kimi əriyirsə, ailənin qarşısında xəcalət çəkirsə, aylarla, illərlə iş tapa bilmirsə, ailənizdə illərlə
münaqişə yaranırsa bu sosial çətinliklərdə sizin yeriniz miting meydanıdır. Siz bilməlisiniz ki, biz bu ölkəni xilas eləsək, bu ölkənin qapıları taybatay açılsa, bu ölkədə normal iqtisadiyyat, ədalət, sosial sistem qurulsa, sizin özünüz, həyat yoldaşlarınız, övladlarınız, qardaşlarınız, atalarınız, analarınız indi çəkdiyiniz əziyyətləri çəkməyəcəksiniz.